de də döyüş yoldaşı olaraq fikrimizi bildirə bilərik. Yəni bizim döyüşçümüzdür, bizim Qarabağ döyüşçümüzdür. Biz yəni onun arxasında olmalıyıq. Bugünkü günü bu gəlin vaxt da idi. Gəldi Ukraynaya, gəldilər Ukrayna səfirliyinin qabağına ki, gedək Ukraynada döyüşə ruslara qarşı. Ruslar da bizim düşmanımızdır. 20 yanvarda necə bizim cəmaatı şeylərlər, indi də anlar. Həmçinin ruslar da bizim düşmanımızdır. Bakıda Ukraynada ermənilər tərəfindən şərlənərək həbs edilən Qazi Misir Qasımlının azadlığa buraxılması üçün etiraz aksiyası keçirilib. Qazi Sahibəliyev bütün hər kəsi Qazimizə dəstək olmağa çağırıb. Ətraflı video sujet izləyək. Bizim tərəfdən keçdi düşmanımın düşmanı dostumdur. Keçdi ruslara qarşı döyüşməyin, onu da Ukrayna tutub. Necə yanı olur ki, bizim qardaşımız adı nədir? Sizə gəlir köməyə, sizin torpağınızda bizim adı qardaşımızı tutursunuz. Onu elə belə bilir, elə şey olur ki. İndi bir də bir sözüm var, indi bu yəqin ki, yayılacaq da. Bir də cəmaata da mən səslənəm burada. Bayram, mayram bir dənə çıxış eləyəndə, nəsə bir telefon zat paylayanda minlərlə, on minlərlə adamlar yerləşir. Qeyrətimiz olsun, qeyrətli olun imkan dairəsində, gəlin qardaşımızın dalında duraq, bıraxsınlar bizi. Yəni bizim qardaşımızı yəni, bıraxsınlar. Əliyev sahib Sozaloğlu. Yəni cəmaat da kömək eləməli, gəlməlidir, burada durmalıdır ki. 20 nəfər, 30 nəfər yox. Burada minlərlə adam olmalıdır. Hamı imkanı olanlar hamı gəlsin kömək eləyə. Sudurqası tuta yaxın ol, sudurqası. Toxan əsəb eşitmir onu. Sən də sudurqası. Bence bu qədər yetərdir, indi kim gəlməli geçsin. Bir də birinci fənəsəb. Qarşısına gəlmək istəyirəm, orada iştirak edə bilmədiniz. Harada iştirak edə bilmədiniz? Ukrayna səfirinin qarşısına. Çünki biz danışmışdıq, burada yığışdılacaq damızda, ona görə də. Biraz rəsmi dövlətin yeridir də, qabağına biraz çıxmaq, haradasa başqa söhbətlər yaranmasın deyənə, səri gəli gəldi, qıraqda yığışdıq ki, məsləhət nədir o formada eləyək ki, uyğun olsun. Polis giriş çıxışları bağlı bir dənə giriş çıxışları açıldı. Biz girədik. Bizi buraxmadılar məsələn. Sizi valla bilmərəm, bizdə problemi yoxdur. Bizdə heç bir problemi yoxdur. Bizdə heç bir biz polisə bir-birimizi lap gözəl başa düşürük. Allah polislərə varsın. Bugünkü gündə polis qədər bizə hörmətlə yanaşan, bizi başa düşən yoxdur. İkincisi. Mən bunu da qeyd edirəm. Məqsəd burada heç bir provokasiya yaratmaq deyil. Məqsəd dövləti və dövlətçiliyin qorumaq. Və polisin sözünə baxmalıyıq. Polis burada yığılmalıdır. Biz qazilərimizin haqqını tələb eləmək və bununla da yanaşı qazimizə zərər vuracaq, hər hansı bir zərər vuracaq hərəkət etməmək. Çünki hal-hazırda qazimiz həbsdədir və biz bura ona həbsdən çıxarılması üçün gəlmişiksə, onun həbsinin uzaldılmasına səbəb ola bilməliyik.